bu 4 nəfər dələduzun etdiyi cinayətlər belə öz başına qalaraq bunlar bunu günü-gündən adət halına çevirməsin. Bura qədər bunların arxasında duran kimdirsə, bunların ötdüyü, elədikləri cinayətləri örtbastır eləməklə, ölkədə pulla satın aldıqları hakimlərlə, vətəndaşlardan ölkə devlet arasında qarşı durma yaratmaq istəyir. Bunlar neyinə məsdir ki? Ağcabədi rayon Aran kənd sakini olan Elməddin Quliyev bildirir ki, o 3 il öncə Kars 123 avtosalonundan avtomobil alıb. Aldığı avtomobili idarə edərkən bəzi detallarının ona bildirildiyi kimi olmadığını görüb və 4 gün sonra avtomobili geri qaytarmaq istəyib. Deyir ki, avtosalonda yaranan mübahisə zəminində 4 nəfər tərəfindən fiziki zorakılığa məruz qalıb, hətta vint açanla ona xəsarət yetirilib. Elməddin Quliyevin sözlərinə görə bununla bağlı ekspertiza qərarı olmasına baxmayaraq, məhkəmədə onun əleyhinə qərar qəbul edilib. Dəfələrlə aidiyyatı qurumlara müraciətlər ünvanlasa da nəticəsiz qaldığını bildirən vətəndaş indi də sözü gedən şəxslərin ondan şəxslərini təhqir etdiyi iddiası ilə Nəsimi rayon məhkəməsinə şikayət ünvanladığını deyir. Təfərrüatlar video reportajda. Ağcabədi rayon Arankənd sakini Quliyev Elməddin Eyvazoğlu. Mən problemim Kars 123 əvvəldə 200 adı altında fəaliyyət göstərən 4 nəfər dələduz tərəfindən aldadıb, döyülüb. Xəsarət alaraq Bakı şəhər, Sumqayıt şəhər ekspertizanın rəyinə baxmayaraq, yəni hansı göstərişlər, sifarişlər əsasında cinayətin örtbasdır olunmağı ilə bağlıdır. 3 ildə apardığım mübarizə əsasında ki, 4 nəfər cinayətkar hələ də məsuliyyətə cəlb olunmayıb, qanun qarşısına çıxarılmayıb. Utanmaz-utanmaz gətirib, mən Ağcabədi rayon qeydiyyatıyam. Yəni yeri gələndə Nəsimi rayon məhkəməsinə mənim heç bir adiyyətim yoxdur. Gətirib məni Nəsimi rayon məhkəməsinə veriblər. Yəni tam olaraq hələ bu gün üçün mənə bəlli deyil ki, bu yenə də həmişə olduğu kimi sifarişdirmi, yoxsa onların düşüncəsizlikdənmi irəli gəlir. Mən deyirlər ki, mən onları söymüşəm, təhqir eləmişəm. Mən döyülmüşəm. Aldığım xəsarətlərlə bağlı ekspertizanın rəyi var Sumqayıt şəhərinin də, Bakı şəhərinin də. Ali məhkəmələr gedibdir. Düzdür, onlar bəllidir. Dəfələrlə bütün o Sumqayıt şəhərində olan məhkəmələri pulla satın almaqla işi öz xeyrinə çıxartdırıblar, bunu bildik. Amma yəni bugünkü gün məni Nəsimi məhkəməsinə verməklə bunlar nə demək istəyir, neynəmək istəyir? Söhbət gedir Eldarlı Elgizdən, Eldarlı Aqildən, söhbət gedir Salayev Emildən, Zahiddən, Ağa adlı şəxslərdən. Bunlar Sumqayıtın bugünkü gün polis mi, icra hakimiyyəti mi bilmirəm tərəfindən rəsmən cinayətlərə artıq göz yumulmayan, bildiyimiz şəkildə oradan qovulan şəxslərdir ki, indi Sumqayıtdan onları qovublar, onlar gedib Abşeron rayonu o köhnə Damla Mebelin qabağında Noxaniyə girişdə sağda təzə salon açıblar, başlayıblar orada fəaliyyət göstərməyə. Məni də bura verməkdə bildirirlər ki, mən onları söymüşəm, təhqir eləmişəm. Gəlin YouTube-u açaq, baxaq, görək. Onlar haqqında bir kəlmə irəli geri hər hansı ağzımdan bir söz çıxıb, nəsə bir şey deyilibdir. Orada yazan, orada onları söyən, təhqir eləyən, ümumiyyətlə həqiqətləri deyənlər qalıbdır kənarda. Bunlar məni bura verməklə neynəmək istəyir, nə qayırmaq istəyir. Bunların arxasında duran güc kimdir ki, bunlar Azərbaycan Respublikasında istənilən məhkəməyə hökm eləyə bilirlər. Öz xeyirlərinə istənilən qərarı çıxardıb cinayətləri. Mən onunla bağlı buyurub baxa bilərsiniz. Azərbaycan Vitse-Prezidenti, hörmətli cənab Mehriban Xaməliyeva ərizə yazmışam. Daxili İşlər Nazirliyinə, burada mən baxa bilərsiniz. Bütün hamısı çeklər durur. Daxili İşlər Nazirliyinə, Bakı Şəhər Baş Prokurorluğuna bu məsələ ilə bağlı telegrama vurmuşam, ərizə yazmışam. Mən ölkəmin qanunlarının aliliyinə inanaraq, ölkə rəhbərliyinə, Azərbaycan Respublikasının Prezidenti cənab hörmətli İlham Əliyevə, Mehriban xanım Əliyevaya, buradan səslənərək, Bakı Şəhər Baş Prokuroru Kamran Əliyevə, Daxili İşlər Nazirliyi Vilayət Eyvazova səslənərək, artıq dərəcədə bir vətəndaş olaraq xahiş edirəm, bununla bağlı öz göstərişlərini versinlər, ölçü götürülsün, bu 4 nəfər dələduzun etdiyi cinayətlər belə öz başına qalaraq, bunlar bunu günü-gündən adət halına çevirməsin. Bura qədər bunların arxasında duran kimdirsə, bunların ötdüyü, elədikləri cinayətləri örtbastır eləməklə, ölkədə pulla satın aldıqları hakimlərlə, vətəndaşlardan ölkə devlet arasında qarşı durma yaratmaq istəyir. Bunlar neynəmək istəyir ki?
11:30'da mənim məhkəməmdir. Mən inanıram ki, Nəsim Rayon məhkəməsi də hakim hər kimdirsə, hər halda Azərbaycan vətəndaşıdır. Vicdanlı şəkildə baxar, YouTube'da olan çəkilişləri, onların haqqında deyilən, danışılan sözləri, nə qədər onlardan şikayətçi olduğunu gördüyünə əmin olar. İnşallah ki, ədalətli qərar verər. Bir də ki, mən ümumiyyətlə, bura Ağcabədi rayon vətəndaşıyam, qeydiyyatıyam, Azərbaycan vətəndaşıyam, söz yox. Yəni, mən rayon qeydiyyatıyam, Ağcabədi rayon qeydiyyatıyam. Bunun Nəsimin rayon məhkəməsinə nə adiyyatı var ki? Yəni, bunlar hansı qanuna əsaslanaraq məni Nəsim rayon məhkəməsinə verirlər? Mənə dəymişdi, yəni 25.250 manat puldur. Bir də o pul, mal, mülk artıq məsələsindən keçib, mən nə pul istəyirəm, nə maşin istəyirəm, sadəcə 4 nəfərin tutularaq məsuliyyətə cəlb olmağını istəyirəm, yox, tələb eləyirəm. Bunun üçün də hər nə olursa olsun, bunu bütün eşidən, bilən, istənilən Azərbaycan Respublikasındakı qurumları əmin olmalıdır ki, tutulsam da, döyülsəm də, ölsəm də, and olsun, dəyər verib inandıqlarıma ki, hər nə yolla olursa olsun, birinci xanım, vice prezident Mehriban xanım Əliyevaya və Azərbaycan Respublikasının prezidenti, Ali Başkomandanı, cənab İlham Əliyevə mən bir şəkildə nə yolla olur olsun səsimi çatdıracağım. Qanunsuz görülmüş bütün işlər, törədilmiş cinayətlər hamısı araşdırılıb, axtarılıb, hüquqi qiymət verilməlidir. Siz, və onların arxasında duran, o daydaylıq eləyən, krişalıq eləyən hər kimdirsə, ki məndə olan məlumatlara görə artıq bilirəm, amma dəqiqləşdirmədiyim üçün onun bu gün adını çəkmirəm. Gələn həftə onların təzə salonunun qarşısına gedəndə tam dəqiq əmin olandan sonra o şəxsin də adını çəkəcəm. Azərbaycan Respublikasının Cinayət Məcəlləsində, Konstitusiyasında 221.1 birbaşa dərəcüzlü xulqanlıq deyil. 4 nəfər tərəfindən döyülmüşəm. Bununla bağlı mənim əlimdə ekspertizanın rəyi var. Və əgər bu şeylər olmayıbdırsa, niyə onda məhkəmə olurdu? Məhkəmə nə qərar vermişdi? Məhkəmə, hakim Rəşad Qoşqarlı məndən 1000 manat pul istədi. Mən o pulu vermədiyim üçün, verə bilmədiyim üçün ilk növbədə birinci mənim xeyrimə verdiyi qərar apellasiya məhkəməsinə getdi. Dala qayıdan kimi onlardan aldı pulu qoydu cibinə. Sonra da götürdü onların xeyrinə qərar verdi ki, söhbətə baxın, bu qədər savadsızlıq mı olar? Maşın qalsın Elməddində, yəni məndə. 1250 manatda ona pul ödənsin. Qardaş, bu hansı qanuna, nəyə əsaslanaraq bu qərarı verir? Yəni, bu maşın məndə niyə qalsın ki? Mən maşını almışam, 3-4 gün sonra, laf deyək ki, bir həftə sonra, maşın mənə deyildiyi kimi çıxmayıb, dala qaytarmışam, onun da üstündə bizim savadlı şəkildə mübahisə deyirlər. Yəni, bildiyin dava, yumruq, təpik, söyüş, hətta atverkiyə qədər, buyurun, baxa bilərsiniz, indi düzdür, köhnə yara düçildi, əlimin üstündə itibdir. Yəni, ekspertizanın rəyi var. Burada diqqət yetirsək, bu gözlülən cızıq, həmin o atverka xəsarətindən aldığım yaradı ki, onunla da bağlı, Sumqay Şəhər Məhkəməsi bütün mən sənətlərimin arasından hər şey bütün yazılan kağızları veribdir, bir də ekspertizanın rəyin verməyib. Bugünkü gün mən onu tələb eləyirəm ki, ayın 16-sı Azərbaycan Respublikasının vice prezidenti 1-ci xan Mehriban xan Əliyevanın inşallah ki qəbuluna yazılacam, qəbulunda olacam. Mən ekspertizanın rəyi mənə lazımdır ki, tək onu göstərim ki, mən yalan danışmıram. Əgər mən yalan danışıramsa, Sumqay şəhərindən niyə Kars 123 bağlanaraq rəsmən bildiyi Sumqay ərazisindən qovuldu? Deməli, mən yalan danışmıram da. Məndə olan məlumata görə, əgər elədirsə, ətimdən deyil, qanımdan deyil, heç bir qohumluğum, tanışlığım yoxdur. Amma onun cinayətə göz yummadığına görə, şəxsən qeyrətinə qurban olum. Məndə olan məlumata görə deyirlər ki, Sumqay şəhər icra hakimiyyəti onların qanunsuz törətdiyi cinayətlərdən, fəaliyyətlərdən canı boğazına yığılıb bezar olduğu üçün onların Sumqay şəhərində qətiyyətli şəkildə fəaliyyətinə qadağan eləyib. Maşın mənə dedilər ki, 2015-dir, həm benzini var, həm qazı var, polni fulldur, mənə bir dənə kağız göstərdilər, mən bunu etiraf eləyirəm, qəbul eləyirəm ki, savadsızlıqdan, məlumatsızlıqdan, başım çıxmadığından mənə bir dənə şey göstərdilər ki, maşının zəmanəti var, nə, akaz varsa o maşında zəmanət deyilmiş, motora görə sertifikat imiş, maşında da ümumiyyətlə benzin mövcud deyil. Maşın yalnız və yalnız qazla işləyir. Həqiqətən, birinci növbədə başım çıxmırdı. İkinci növbədə Sumqayıtdan Bakıya gələndə
Sağ sol iki tane lokoy zapravka var. Onun kabağına çatana kadar andola Allah'a ben bilmemişim ki maşın benzin yoktu. Orada ben polnu bak 92 zapravka eleme isteyen de yaranmış mübahisə zemlinde ben bilmişim ki maşının benzini yoktu. Oradan da elbe asayi zenç vurmuşam. İlciz de ben neyse de telefonu açmayıp hemşeki yanındakiler açıbdı. Telefonda mübahisə yaranıb davadalar. Mənə deyir ki telefonda cəsarət tapmısan, real geri kişiliğin çatır gəl bura. Mən də getmişəm rayona, işimi görmüşəm. Ondan sonra 3-4 gün sonra qayıdıb gələndə getmişəm ora. Söz deyiblər, cavab vermişəm. Orada da davadalaş düşübdü. Onların kirvəsi, şəriki, onların buran ürəyi Salayev Emil çöldə döyüldüyümə baxmayaraq salonun içinə aldadıb məni salandan sonra əlindən götürdü atverkanı başıma vurmaq üçün. Məhkəmədən gözləntim birinci növbədə mən adiyyəti qeydiyyatı olduğum ünvana, adresə məhkəmə buradan çıxarılsın, göndərilsin Ağcabədi rayon məhkəməsinə və mənim gözləntim Azərbaycan Respublikası Prezidenti Cənab Prezident İlham Əliyevin, Daxili İşlər Naziri Vilayət Eyvazovun, Kamran Əliyevin bu qanunsuz fəaliyyət göstərən 4 nəfər mütəşəkkil cinayətkar dələduzla bağlı bir ölçü götürülməsinə göstəriş verməsidir.